Azərbaycanda qul əməyinin istifadəsi məni çox narahat edir. Azərbaycanda qul əməyi çox geniş istifadə olunur. Bir insan 8 saatdan artıq işləyirsə artıq qul əməyindən istifadəyə gətirib çıxarır. Əmək qanunvericiliyinə də çox zidd məsələdir. Çünki bir insan 8 saat işləyir və buna görə əmək haqqı alır. Amma 8 saatdan sonra işlədiyinə görə Azərbaycanda əmək haqqı verilmir bir çox instansiyalarda. Və insan 12, 14, 16 saat işləyirsə, artıq bu insanın həyatı məhv olur. Bir insan 15-16 saat necə işləyə bilər? İnsan 7-də ya 6-da evindən çıxır, 8-də işdə olmalıdır. Axşam gəlib ancaq saat 10-a, 11-ə evinə çatır. Yeməyini yeyir, yeyə bilmir, təzədən bir neçə saat yatandan sonra növbəti dəfə durub işinə gedir. Tək elə bu həmin günlə əhatələnmir. Şənbə və bazar günləri də insanların qul əməyindən istifadə olunur və bu insanın şəxsi həyatını məhvinə gətirib çıxarır. Bu həm də eyni zamanda ailələrin dağılmasına da gətirib çıxarır. Bunlara yol vermək olmaz. Əfsuslar olsun ki, Azərbaycanda əksər dövlət müəssisələri, dövlət orqanları buna göz yumur. Və bu qul əməyi yalnız özəl şirkətlərdə deyək ki, və yaxud ikinci şirkətlərində baş vermir. Bu xüsusən deyək ki, əli ayağı təmiz işləyən şirkətlərdə də baş verir özəl şirkətlərdə. İnsanlar 8 saat yox, 14, 15, 16 saat işlədilir. Və buna göz yummaq olarmı? Hər bir siyasətin arxasında insan faktoru durmalıdır. İnsanların əməyindən qul kimi istifadə olunması, insanların 8 saatdan çox işlədilməsi təbii ki, ailə faciələrinə də gətirib çıxarır. Bu ailədə uşaqların tərbiyəsinə də ciddi şəkildə təsir edir. Uşaqların təhsilinə də təsir edir. Çünki ata-ana övladlarına vaxt ayırmağa imkan tapmır. Övladlarının təhsili ilə, mədəniyyəti ilə, tərbiyəsi ilə məşğul ola bilmir. Bu həm də ailələrin bir faciəsinə gətirib çıxarır, ailələrin dağılmasına gətirib çıxarır, ailələrin və onların övladlarının savadsızlaşmasına gətirib çıxarır. Və bu insanlar nədir? Azərbaycan üçün itirilmiş bir kapital. Və bu kapitalın itirilməsinin qarşısını almaq üçün insanların həyatını yüngülləşdirmək lazımdır. Hər bir insan işləyir, insanın əməyinə qiymət verilməlidir. Amma layiq olduğu şəkildə. Yoxsa qanunlara saya salmayaraq insanları qul kimi işlətmək, evlərinə faciə qatmaq yol verilməzdir və bu bir cinayət əməlidir. Biz özümüzdən Amerika kəşf etmirik. Dünya praktikasında bu məsələlər var və Azərbaycanda fəaliyyət göstərən və zamanında mənim özüm də işləmişdim həmin neft şirkətlərində, xarici şirkətlərdə. Əgər 8 saatdan sonra işləyirsənsə, işlədiyin əlavə saata görə 2 dəfə daha çox saata görə vəsait alırdıq. Və bugün bu dünya praktikasında var. Nəyə görə bu dünya praktikası Azərbaycanda tətbiq olunmamalıdır? Adi hər bir kəsin rastlaşdığı bir məsələyə diqqət çəkim. Biz bir tezdən-tezdən, deyək ki, səhər işə gələndə bir marketə giririk, bir su alırıq. Nəsə başqa bir şey alırıq və orada bir kassada oturan və yaxud orada işləyən şəxsləri görürük. Axşam evə gedən zaman və yaxud evdən çıxıb həmin marketə girən zaman saat 10-11 radələrində, yaxud 9-un yarısı, 10-da yenə də həmin şəxsləri həmin magazində ya piştaxta arxasında, ya da ki, kassanın arxasında görürük. Belə çıxır ki, bu insanlar nəinki 15-16 saat, 17-18 saat işləyir. Bu qul əməyindən istifadə yox, artıq bu qul əməyindən ən sərt şəkildə istifadə etməkdir. Və bu ürək ağrıdır. Və bunun hər bir Azərbaycan vətəndaşı hər gün həyatında, hər gün gündəlik həyatında da bunların şahidi olur. Məsələ burasındadır ki, əgər insanlar evlərinə daha çox vəsait aparmaq istəyər, İnsanlar bəzən 20 saat işləməyə razı olar, amma bunun müqabilində ödəniş olsun. Amma bir insanlar üçün bir oturuşmuş, deyək ki, 200-300 manat əmək haqqı müəyyən edilir. Və ay ərzində bəzən 30 gün o insanlar şənbə bazar deyilmədən hər gün 14-16 saat işlənməyə məcbur edilir. Bu, bir insanın sağlamlığının da İçirilməsinə gətirib çıxarır. Bir insanın ailəsinin dağılmasına da gətirib çıxara bilər. Və bir insanın ümumiyyətlə evinin yuvasının dağılmasına gətirib çıxara bilər. Və biz nə edəcəyik? Biz buna qarşıyıq və bizim qurmaq istədiyimiz Azərbaycanda bu baş verə bilməz. İnsan qul kimi istifadə oluna bilməz. Əgər insan 8 saatdan sonra işləyirsə, buna görə
1.5 və yaxud 2 dəfə daha çox vəsait almalıdır. Yəni 8 saatda aldığından daha çox 2 dəfə vəsait almalıdır işlədiyi əlavə saatlara görə. Mən özümü Əbülfəz Elçi bəyin davamçısı hesab edirəm və hesab edirəm ki, Əbülfəz Elçi bəy heç bir zaman bu tip məsələlərə yol verməzdi. Və bizim qurduğumuz Azərbaycanda heç bir vaxt heç kim qul kimi istifadə oluna bilməz. İnsanların siyasi partiyalara qoşulması vacibdir. İnsanların bizimlə olması vacibdir ki, biz insanların qəlbində olan Azərbaycanı quraq. O Azərbaycanı ki, orada insanlar istismar olunmayacaq. O insan işləyəcək və işlədiyinə görə də düzgün əmək haqqı ala biləcək. Əlavə vəsaitlərə, əlavə saatlarına görə də yenə də əlavə vəsaitlər qazana biləcək. Və bunu pozanlar və buna əməl etməyənlər bizim dövrümüzdə qanunun ən sərt üzünü görmüş olacaqlar. Biz bunu insanlara söz veririk. Biz bunu insanlara aşılayırıq. Və onun üçün də bizim mübarizəmizin qayəsində duran insan faktorudur. İnsan həyatının gözəlləşdirilməsidir, insan həyatının yüngülləşdirilməsidir.